iller boyu beşer tarihine şanlı sayfeler yazmış kocaman diyar. Oğuz elinin ata yurdu Azerbaycan. Ulu dedemiz Gorgud'un and yeri Azerbaycan. Sönmeyen ebedi odların ezeli beşiği Azerbaycan. Hele 7. əsrdə İslam dininin qəbul olunması ilə Azərbaycanın tarixi müqəddəratında əsaslı dönüş yaranmışdı. Ölkə yeni dövrə qədəm qoydu. 9-cu əsrin 70-ci illərindən başlayaraq yarım əsrdən çox davam edən bu tarixi dövr ərzində Azərbaycan torpaqlarının hamısının vahid Azərbaycan Türk dövlətinin, Sacilər dövlətinin tərkibində olması, bütün ölkə miqyasında iqtisadi və mədəni əlaqələrin daha da dərinləşməsinə, etnik fərqlərin aradan qalxması və vahid Azərbaycan Türk xalqının formalaşması prosesinin daha da sürətlənməsinə müsbət təsir göstərdi. Sacilər dövləti özünün ən qüdrətli çağlarında Dərbənddən Zəncana, Xəzər sahillərindən Ani və Dəbil şəhərlərinə qədər geniş əraziləri əhatə edirdi. İslamdan xeyli əvvəl yaranmış, Azərbaycan və ümumtürk ədəbiyyatında şah əsəri olan Kitab-ı Dədə Qorqud dastanları məhz bu dövrdə daha geniş yayıldı. Ölkənin siyasi, iqtisadi və mədəni həyatının bütün sahələrini əhatə edən oyanış Azərbaycan tarixində intibah dövrünün başlanmasından xəbər verirdi. Ərəb xilafəti artıq tənəzzülə uğramışdı. Qüdrətli Türk dövlətinin inkişafından narahat olan Bizans imperiyası və onun havadarlığı ilə o zaman Van gölü ətrafında yuva salmış erməni təcavüzkarları və belə bəzi gürcü feodalları birləşərək tez-tez ölkənin ərazisinə soxulur və onun qərb torpaqlarını işğal etməyə çalışırdılar. 1038-ci ildə paytaxtı Nişapur olan ilk Səlcuq dövləti yarandı. Birinci Toğrul Sultan elan edildi. Mərv şəhərində qurultay keçirən Sultan Toğrul özünü bütün şərqin və qərbin sultanı elan etdi. 1043-cü ildə paytax Nişapurdan Rəyə köçürüldü. Çox keçmədən Sultan Alparslanın başçılıq etdiyi qardaş Oğuz Səlcuq türkləri Azərbaycanı doğru yürüşə başlayan Bizans imperatoru Roman 4. Diogenin 400 min nəfərlik ordusunu 1071-ci il avqust ayının 26-sında Melazgirt vuruşmasında darmadağın etdi. Bizans imperatorunun özü isə əsir alındı. Sultan oğlu Məlikşahı o dövrdə Bizansla Böyük Səlcuq dövlətinin sərhəndində yerləşən və İslamın alınmaz qalası adlandırılan Naxçıvanda qoyaraq özü Ağcaqala istiqamətində yürüşlərini davam etdirdi. Səlcuq axınları zamanı Oğuz türklərinin yeni-yeni toplumları Azərbaycanda məskən saldılar. Eyni kökdən olan və İslamı qəbul etmiş Oğuz Səlcuq türkləri ilə Azərbaycan türkləri tez bir zamanda qaynayıb qarışdılar. Azərbaycan xalqının təşəkkülü prosesi başa çatdı. Azərbaycan türk dili bütün Cənubi Qafqazda başlıca ünsiyyət vasitəsinə çevrildi. Sadə və anlaşılı bu dil bütün ölkə miqyasında canlı imam xalq dilinə çevrildi. El sənətkarlarının, ozanların
aşıqların oba-oba, oymaq-oymaq gəzib yaydıqları şifahi xalq yaradıcılığı nümunələri çox keçmədən hamının başa düşdüyü doğma Azərbaycan türk dilində nadir yazılı ədəbi əsərlərin meydana gəlməsi üçün zəmin yaratdı. Böyük Səlcuq İmperatorluğunun süqutundan sonra iki Azərbaycan dövləti, Şirvanşahlar və Eldənizlər dövlətləri yaranaraq, xalqımızın qədim dövlətçilik ənənələrinin davam etdirilməsində və daha da yüksəlməsində çox mühüm rol oynadılar. Yaxın və Orta Şərqin hərbi siyasi həyatında və beynəlxalq münasibətlərində daha fəal iştirak edən Azərbaycandakı siyasi dirçəliş, ölkənin iqtisadi tərəqqisinə, beynəlxalq ticarət əlaqələrinin daha da canlanmasına və genişlənməsinə güclü təkan verdi. Azərbaycan dünyanın çox mühüm beynəlxalq ticarət mərkəzinə çevrildi. Təbriz, Ərdəbil, Naxçıvan, Gəncə, Bərdə, Şamaxı, Şəki, Bakı, Dərbənd kimi böyük Azərbaycan şəhərləri Asiya və Avropa qitələri arasında iqtisadi əlaqə yaradan çox mühüm ticarət və sənətkarlıq mərkəzlərinə çevrildilər. Azərbaycanın şimal torpaqlarını əhatə edən Şirvanşahlar dövləti çox mürəkkəb tarixi şəraitdə Cənubi Qafqazın ən güclü dövlətlərindən birinə çevrildi və ölkənin şimal torpaqlarının yad ellilərdən qorunub saxlanmasında həlledici rol oynadı. Bu dövlət elə bir hərbi-siyasi güc mərkəzinə çevrilmişdi ki, qonşu Gürcü çarları da öz müstəqilliklərini qorumaq, Səlcuq türklərinə qarşı mübarizə aparmaq məqsədi ilə Şirvanşahlarla yaxınlaşmağa, onlardan kömək almağa çalışırdılar. Tarixdə qurucu David kimi tanınan Gürcü çarı 4. David, bu məqsədlə qızı Tamaranı Şirvanşah 1. Aksitanın oğlu 3. Mənuçöhrə vermişdi. Çox keçmədən Qıpçaq türklərini qardaş Oğuz Səlcuq türklərinə qarşı yönəldə bilər və Qərbi Avropa səlibçilərindən kömək alan 4. David 1122-ci ildə Tiflis müsəlman əmirliyini aradan qaldırdı. Bununla ilk mənbələrdə İslamın sərhəd şəhəri adlandırılan və uzun tarixi dövr ərzində müsəlman mədəniyyətinin mərkəzlərindən birində olan Tiflis, Gürcü çarının əlinə keçdi. Dördüncü David bunun ardınca öz qohumu və müttəfiqi Şirvanşahların Səlcuqlardan üz döndərməsindən istifadə edərək Azərbaycanın şimal qərb torpaqlarını da işğal etməyə cəhd göstərdi. Gürcü çarının qoşunları 1123-1124-cü illərdə dəfələrlə Şirvanşahlar dövlətinin arasına işğalçı yürüşlər etdilər. Bu ağır məqamda digər Azərbaycan hökmdarı Atabəy Şəmsəddin Eldəniz Şirvanşahlar dövlətinin köməyinə çatdı. Ona qardaşlıq köməyi göstərdi. Gürcü çarının işğalçı qoşunları Azərbaycan torpaqlarında möhkəmlənə bilmədilər. 4. Davidin işğal etdiyi Azərbaycan torpaqları azad edildi. Şirvanşahlar dövləti yenidən qüvvətləndi. 1. Aksitanın hakimiyyəti dövründə Şirvanşahlar dövləti Cənubi Qafqazın ən qüdrətli dövlətinə çevrilmişdi. Ölkə ərazisində geniş quruculuq abadlıq işləri aparılırdı. Çoxlu müdafiə qurğuları, qalalar, qüllələr, sədlər inşa olunur, geniş bərpa işləri aparılır, tarixi abidələr ucaldılırdı. Şirvanşahlar Eldənizlər dövləti və Səlcuq türkləri ilə dostluq siyasəti yeridirdilər. 1. Aksitan eyni zamanda Şirvanşahların keçmiş ənənələrinə sadiq qalaraq, Gürcü çarı 3. Georginin bacısı qızına evləndi və Gürcüstanla əvvəlki dostluq münasibətlərini də nizama saldı.
Birinci Aksitan'ın hakimiyetinin sonuna yakın Şirvanşahlar devletine büyük felaket üzverdi. Şamakı'da çok güçlü zelzele oldu. Şehir demek olar ki tamamıyla dağıldı. Şirvanşahlar devletinin paytaxtı Şamakı'dan Bakı'ya köçürüldü. Bakı paytaxta çevrildikten sonra Azerbaycan şehir salma medeniyetinin incisi olan içeri şehir daha da büyüdü, abadlaştı, güzelleşti. Bakı, Azerbaycan'ın mühim iktisadi ve medeniyet merkezlerinden birine çevrildi. Diğer Azerbaycan devleti olan Eldənizlər tarihte Atabeyler devleti kimi tanınır. Yaxın ve Orta Şərqin en güdretli devletine çevrilen bu devlet, Azerbaycan halkının etnik siyasi tarihinde xüsusiyle büyük rol oynadı. Azerbaycan'ın büyük devlet xadimi ve görkemli Serkerde Atabey Şemseddin Eldənizin 1136-1175 hakimiyeti dövründe Kürdən canubdaki bütün Azerbaycan torpaqları Eldənizlər devletinin tərkibine daxil idi. Şirvanşahlar devletini de özünden asılı hala salmış Atabey Şemseddin Eldəniz çok geçmeden bütün İraq Səlcuq Sultanlığının da idarəçiliyini eline aldı. 1139-cu ildə Gəncədə dəhşətli zəlzələ baş verdi. Azərbaycanın sərhədlərini pozmağa cəsarət etməyən Gürcü çarları bundan istifadə edərək Gəncəni qarət edib məşhur Gəncə qapılarını Gürcüstana apardılar. Atabəy Şəmsəddin Eldənizin zamanında dövlətin paytaxtı şərqin ən böyük ticarət, sənətkarlıq və mədəniyyət mərkəzlərindən biri olan Naxçıvan şəhəri idi. Şəmsəddin Eldənizin və Möminə Xatunun böyük oğlu Məhəmməd Cahan Pəhləvanın zamanında 1175-1186 Eldənizlər dövləti daha da qüvvətləndi. O ülkenin paytaxtını diğer Azerbaycan şehri olan Həmədana köçürdü. Atabəy Məhəmməd Cahan Pəhləvanın yer etdiyi müdrik xarici siyaset nəticəsində hətta Abbasi xəlifələri də bu dövlətin daxili işlərinə qarışa bilmirdilər. Məhəmməd Cahan Pəhləvandan sonra hakimiyyətə gələn qardaşı Qızıl Arslan da çox mürəkkəb beynəlxalq və daxili vəziyyətdə Eldənizlər dövlətinin bütövlüyünü və qüdrətini qoruyub saxladı. Bu dövrdə Azərbaycanı bütün dünyada məşhurlaşdıran dahi mütəfəkkirlər yetişdi. Azərbaycanın erkən intibah mədəniyyəti özünün Əfzələddin Xaqani Şirvani, Şeyx Nizami Gəncəvi, Əbu Bəkir Əcəmi Naxçıvani zirvəsinə ucaldı. Xaqani və Nizami dünya ədəbiyyatının, Əcəmi isə dünya memarlıq tarixinin qızıl səhifələrini yazdılar. Şeyh Nizami Gəncəvi Əfzələddin Xaqani Şirvani Məsəti xanım Gəncəvi Xətik Təbrizi Qətran Təbrizi Əbül Ula Gəncəvi Mücirəddin Beyləqani Fələki Şirvani İzəddin Şirvani İvami Mütərrizi Gəncəvi Əbu Bəkir Əcəmi Naxçıvani O dövr Azərbaycan mədəniyyətinə intibah dövrünü bu şəxsiyyətlər yaşatdı. Üçüncü əsrin əvvəllərində başlayan Moğol hücumları Azərbaycanın sosial-iqtisadi yüksəlişinə ağır zərbə vurdu. Cəbə və Subutayın başçılığı ilə Moğol qoşunu 1220-ci ildə Azərbaycana ilk yürüyüş etdi. Zəncan, Ərdəbil, Sərabı tutan Moğollar
Tebriz'den haraç alıp Marağanı ve Beylaganı talan ettiler. Sonra müdafiye yaxşı hazırlaşmış Gəncədən de haraç alıp Şirvana hücum ettiler. Moğolların birinci yürüyüşü keşfiyat karakteri daşısa da, Azərbaycanın ictimai, iqtisadi, siyasi ve medeni hayatına ağır zərbə vurdu. Onların ardınca 1223-cü ildə Gürcülər zəifləmiş Azərbaycana hücum etdilər. Bu zaman Gəncə yenidən qarət olundu. Moğollar 1231-ci ildə Azərbaycana ikinci dəfə yürüş etdilər. Marağanı tutan Moğollar Təbrizdən yenə xərac alaraq 1235-ci ildə Gəncə şəhərini mühasirəyə alıb qala divarlarını dağıtdılar. Əhalinin güclü müqaviməti ilə rastlaşaraq bir həftə şəhərə girməyə cürət etmədilər. Bir çoxları Moğolların əlinə düşməmək üçün ailəsiylə birlikdə özlərini yandırmışdı. Lakin 1235-ci ildə şəhər ələ keçirildi və sağ qalan əhaliyə divan tutuldu. Gəncə 4 il xaraba qaldı. Güclü müqavimətinə baxmayaraq Şəmkiri, Tavuzu və Bakını tutan Moğollar 1239-cu ildə Dərbəndi də ələ keçirib Azərbaycanı tamamilə işğal etdilər. ...1256-cı ildə Moğolların Azərbaycana sonuncu yürüşü baş verdi. 1258-ci ildə Bağdadı da ələ keçirən Hülakü Xaqan Abbasilər xilafətini bir dəfəlik süquta uğratdı. Hülakü xanın qurduğu dövlət tarixi mənbərlərdə Elxanilər dövlətlə adlanırdı. 13-cü əsrin sonu 14-cü əsrin əvvəllərində Elxanilər İslam dinini qəbul etdilər. Elxanilərin paytaxtları Azərbaycan şəhərləri olan Marağa, Təbriz və Sultaniyə olmuşdu. Qarabağ Elxanilərin yaylağı, Muğan isə qışlağı idi. XIV əsrin 80-ci illərində Azərbaycan Mərkəzi Asiyada güclü bir dövlət qurmuş Əmir Teymurla Qızıl Orda xanı Toxtamışın müharibə meydanına çevrildi. 1387-ci ildə Toxtamışın qüvvələri Teymurun ordusu tərəfindən məğlubiyyətə uğradıldı. Əmir Teymur Azərbaycanın idarəsini oğlu Miranşaha tapşırdı. ...1387-1392-ci illərdə Azərbaycana ikinci yürüşü zamanı Teymur Təbrizi ələ keçirdi. Ərdəbildə Şeyx Səfiyyəddinlə görüşündə Şeyxə qarşı rəğbəti yaranan Teymur, 1395-ci ildə Dərbənddən Qızıl Ordaya yürüş edərək Toxtamışa ağır zərbə vurdu. Əlincə qalasından başqa bütün Azərbaycan Teymurilərin ixtiyarındaydı. Teymurilərə qarşı başlayan azadlıq hərəkatının getdikcə güclənməsi, Əmir Teymuru 1399-cu ildə üçüncü dəfə Azərbaycana yürüşə başlamağa vadar etdi. Şirvanşah İbrahim və Şəki hakimi Seyid Əhməd də bu yürüşdə Teymuru müşahidə edirdilər. Bu yürüş zamanı 1400-cü ildə 14 il cəsarətlə müdafiə olunan Əlincə qalası alındı. Müdafiəçilər qılıncdan keçirildi. Onların mənəvi məsləhdaşları olan hürufi təliminin banisi Fəzlullah Nəimi edam olunaraq şaqqalandı, müridləri də təqibə məruz qalaraq gizlənməyə məcbur oldular.
1402 ildə Angara döyüşündə Osmanlı Sultanı Yıldırım Beyazidi ağır məğlubiyyətə uğradan Teymur yenidən Azərbaycana döndü. O, Beylaqanın suvarma kanalını bərpa etdirdi, Bərdəbildə Şeyh Səfiyyəddinin türbəsini ziyarət edərək bu şəhəri Səfəvi şeyhlərinin mülkü elan etdi. Əmir Teymur 1405-ci ildə Çinə yürüşü zamanı Oturar şəhərində vəfat etdi. Bütün bu hərbi yürüşlərə baxmayaraq, Azərbaycan bütövlükdə şərqin elm və mədəniyyət mərkəzi olaraq qalırdı. Təbrizin Rəbi Rəşidi məhəlləsində Qazan xanın vəziri, məşhur tarixçi Fəzlullah Rəşiddəddin tərəfindən yaradılmış ali mədrəsədə 500-ə qədər alim dərs deyir, 7000 tələbə oxuyur. Fondunda 60000 kitab olan kitabxana fəaliyyət göstərirdi. 1259-cu ildə Nəsrəddin Tusinin rəhbərliyi ilə Marağada, 14-cü əsrin əvvəlində Şam Qazanda tikilmiş rəsədxanalar şərqdə astronomiya elminin mərkəzlərinə çevrilmişdi. Şərqin qiymətli memarlıq abidələri olan Abşerondakı Mərdəkan, Nardaran, Ramana qalaları, Təbrizdəki Əlişah məşidi, Ərk qalası, Naxçıvandakı Gülüstan türbəsi, Sultaniyyədəki Olcaytu Xudabəndə türbəsi, Bərdə türbəsi, Qarabağlar kəndindəki memarlıq kompleksi günümüzə qədər gəlib çatmış əvəzsiz memarlıq inciləridir. Bu dövrdə Şihabəddin Şührəvərdi və Mahmud Şəbüstəri kimi filosoflar, Şeyx İzzəddin Həsənoğlu, Zülfüqal Şirvani, Şəms Təbrizi, Arif Ərdəbili, Əssar Təbrizi və Fəzlullah Nəiminin davamçısı, 14-cü əsr Azərbaycanda hürufilik təliminin liderlərindən olan İmadəddin Nəsimi kimi şairlər yaşayıb yaratmışdılar. İllərlə müxtəlif zindanlarda məhbus edilmiş Azərbaycanın böyük şairi İmadəddin Nəsimi hüsyənkar baxışlarına görə 1417-ci ildə Hələb şəhərində vəhşicəsinə edam edilərək diri-diri dərisi soyuldu. Təlim 15-ci əsrin əvvəllərində qurulmuş Qaraqoyunlu Azərbaycan dövlətinin ideoloji bazası rolunu oynadı.